Qarağan televiziyasının efirində xəbərlərin növbəti buraxılışıdır. Studiyada Dilarə Səlimdir. Hər vaxtınız xeyir olsun. Prezident İlham Əliyev mayın 16-sında İordaniya Haşimillər Krallığının Nümayəndələr Palatasının sədri Əhməd Əs-Səfadini qəbul edib. Dövlətimizin başçısı Əhməd Əs-Səfadinin ümumili lider Heydər Əliyevin 100 illiyinə həsr olunmuş Azərbaycan Respublikası Milli Məclisinin xüsusi iclasında iştirakından məmnunluğunu bildirdi. Prezident İlham Əliyev qeyd etdi ki, Azərbaycan dövlətinin qurucusu Heydər Əliyevin fəaliyyəti nəticəsində ölkəmiz ən ağır dövrlərdə öz müstəqilliyini qoruyub saxlaya bildi və inkişaf yoluna qədəm qoydu. İki tərəfli münasibətlərə toxunan dövlətimizin başçısı Azərbaycanla İordaniyanın dost və qardaş ölkələr olduğunu və əlaqələrimizin müxtəlif istiqamətlər üzrə uğurla inkişaf etdiyini bildirdi. Əməkdaşlığımızın genişlənməsində qarşılıqlı səfərlərin önəmini qeyd edən Azərbaycan Prezidenti Əhməd Əs-Səfadinin ölkəmizə səfərinin parlamentlər arası əlaqələrin genişlənməsi işinə töhfə verəcəyinə və münasibətlərimizin perspektivlərinin müzakirəsi üçün yaxşı imkan yaradacağına əminliyini ifadə etdi. Dövlətimizin başçısı ilə görüşdən şərəf hissi duyduqlarını bildirən Əhməd Əs-Səfadi, İordaniya kralı 2. Abdullah ibn Əl-Hüseynin salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi, onun da salamlarını İordaniya kralına çatdırmağı xahiş etdi. Qonaq vurğuladı ki, Azərbaycanla İordaniya arasında dostluq və tərəfdaşlıq münasibətlərinin əsasının qoyulmasında dünya səviyyəli şəxsiyyətlər Heydər Əliyevin və İordaniya kralı Hüseyn bin Talalın xüsusi rolları olub. Əhməd Əs-Səfadi qeyd etdi ki, Azərbaycan dövlətinin banisi Heydər Əliyevin yorulmaz fəaliyyəti nəticəsində ölkəmiz böyük uğurlara və nailiyyətlərə imza atıb. O vurğuladı ki, Azərbaycan Avropanın ən qabaqcıl ölkələri ilə müqayisə oluna biləcək dərəcədə inkişaf yolundadır. Görüşdə ölkələrimiz arasında iqtisadi ticarət əlaqələrinin və turizm sahəsində əməkdaşlığın genişləndirilməsi imkanları barədə fikir mübadiləsi aparıldı. Sonda Əhməd Əs-Səfadi dövlətimizin başçısına xatirə hədiyyəsi təqdim etdi. Milli Məclisin ümumili lider Heydər Əliyevin 100 illiyinə həsr olunan xüsusi iclası keçirilib. İclasda 30-a yaxın ölkəni və bir sıra beynəlxalq təşkilatı təmsil edən 200-dən çox nümayəndə iştirak edib. Ötən əsrin 70-ci illərindən etibarən Azərbaycanda dövlət quruculuğu sayəsində əldə olunan uğurlar Heydər Əliyevin imzası ilə bağlıdır. Bugün Heydər Əliyev irsinə əsaslanan Azərbaycan inkişafının yeni mərhələsini yaşayır. Müasir Azərbaycanın banisi, qurucusu Heydər Əliyevin 100 illiyi münasibətilə burada olmaq mənim üçün şərəfdir. Öz liderləri və onların ölkə üçün gördükləri işlərlə fəxr etməyən ölkənin gələcəyi yoxdur. Siz Heydər Əliyevlə fəxr edirsiniz. O, müasir Azərbaycanı qurub. Siz fəxr edə bilərsiniz ki, güclü ölkəniz var. Hamı ilə sülhməramlı münasibətlər quran ölkəniz beynəlxalq münasibətlərə təsir göstərməyə çalışır və güclü iqtisadiyyata sahibdir. Heydər Əliyev sadəcə lider deyildi. Azərbaycanla bağlı baxışı olan və onu həyata keçirməyə çalışan şəxsiyyət idi. Mən Cənubi Afrika Respublikasının Milli Assambleyasının spikeri qismində burada iştirak edirəm. Biz ilk növbədə ona görə buradayıq ki, Azərbaycan Respublikası ilə möhkəm əlaqələrimiz var. Biz həmçinin qoşulmama hərəkatının parlament formunda iştirak edirik. Milli Məclisin ümummilli lider Heydər Əliyevin 100 illiyinə həsr olunan xüsusi iclasında iştirak etmək üçün ölkəmizə gələn qonaqlar görkəmli dövlət xadimi Heydər Əliyevin həyatının, siyasi fəaliyyətinin müxtəlif dövrlərinə əks etdirən 100 fotodan ibarət fotosərgi ilə tanış oldular. Heydər Əliyev təkcə müasir Azərbaycanın yaradılması üçün bünövrə qoyan siyasi xadim deyil, o həm də Özbəkistan xalqının böyük dostudur. Hazırda Azərbaycan Heydər Əliyev yolu ilə getməyə davam edir. Azərbaycanın iqtisadi imkanlarının genişləndirilməsi üçün böyük işlər görülür. Ən əsası bu yaxınlarda əldə etdiyiniz uğurlara çox sevinirik. Bu, mənim ölkənizə ikinci səfərimdir. Burada böyük irəliləyişin şahidi oluram. Azərbaycanla Mərakeş arasında, parlamentlərimiz arasında əlaqələr yüksək səviyyədədir. Biz Qarabağla bağlı sizin haqq işinizi, ölkənizin ərazi bütövlüyünü dəstəkləyirik. Milli Məclisin xüsusi iclasını açıq elan edən sədr Sahibə Qafarova bildirdi ki, iclasda 30-a yaxın ölkədən nümayəndə heyət iştirak edir. Heydər Əliyev daim Azərbaycanın dostlarının sayının çox olmasına çalışıb. Ulu Öndərin ad gününü bugün dostlarla qeyd etmək çox xoşdur.
Azərbaycanın öz tarixi ərzində yetişdirdiyi ən böyük siyasi və dövlət xadimlərindən biri olan Heydər Əliyevin keçdiyi ömür yolu doğma torpağa və xalqa məhəbbət və sədaqət meyarına çevrilmiş, fəaliyyəti dünya siyasəti xəzinəsinə daxil olmuşdur. Onun sayəsində xalqımız əvvəlcə siyasi və dövlət müstəqilliyini möhkəm təməlini yaratmış, daha sonra isə müstəqil dövlətini qurmaq, qorumaq və yaşatmaq üçün tarixin verdiyi imkanı reallaşdıra bilmişdir. Sədr qeyd etdi ki, Heydər Əliyevin hakimiyyətdə olduğu dövrdə müsəlman şərqində ilk dəfə olaraq Azərbaycanda ölüm hökmü ləğv edildi. Mədəniyyətin inkişafı üçün müvafiq addımlar atıldı. Sonra qonaqlar görkəmli dövlət xadimi ilə bağlı fikirlər səsləndirdilər. Heydər Əliyev güclü Azərbaycan dövlətinin yaradılmasına nail olub. Serbiyadan Heydər Əliyevin xatirəsini birgə yad etmək üçün gəlmişik. Serbiyada çox gözəl bir parkda Heydər Əliyevin abidəsi var. Azərbaycan hər zaman Serbiyanın dəstəyinə əmin ola bilər. Ərazi bütövlüyünün qorunması ilə bağlı Serbiya və Azərbaycan eyni mövqeyə malikdir. Heydər Əliyev dünya miqyaslı siyasi xadimdir. Milli Məclisin xüsusi iclasına toplaşan 200-dən çox qonağın Ulu Öndər haqqında səsləndirdikləri fikirlər bunu bir daha sübut edir. Sədaqət Süleyman, Zaur Dadaşov, AzTV Xəbər. Milli Məclisi sədri Sahibə Qafarova mayın 16-sında Serbiya Milli Assambleyasının, Gürcüstan Parlamentinin və Mərakeş Nümayəndələr Palatasının sədrləri ilə görüşüb. Milli Məclisin sədri Sahibə Qafarova Serbiya Milli Assambleyasının sədri Vladimir Orliçə Milli Məclisin ümummilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan xüsusi iclasında iştirak etmək məqsədi ilə ölkəmizə səfərindən məmnunluğunu bildirib. Görüşdə qeyd olunub ki, Azərbaycanla Serbiya arasında strateji tərəfdaşlıq, dostluq əlaqələri uğurla inkişaf edir. Dövlət başçılarımız arasında mövcud olan dostluq əlaqələri Serbiya-Azərbaycan əlaqələrinin sürətli inkişafında önəmli rol oynayır. Sahibə Qafarova Gürcüstan Parlamentinin sədri Şalva Papuaşviliyə Milli Məclisin Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyinə həsr olunmuş xüsusi iclasında iştirakına və tədbirdəki səmimi çıxışına görə təşəkkürünü bildirib. Milli Məclisin sədri qonşu və dost ölkələr olan Azərbaycan və Gürcüstan arasında münasibətlərin tarixi köklərə əsaslandığını diqqətə çatdırıb. Qeyd edib ki, əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulan dostluq münasibətlərimiz müstəqillik dövründə daha da inkişaf edib və bu əlaqələr hər iki ölkə liderləri tərəfindən davam etdirilir. Spiker Sahibə Qafarova Mərakeş Krallığının Nümayəndələr Palatasının sədri Raşid Talbi El Almiyə Azərbaycan Parlamentinin ümummilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunmuş xüsusi iclasında iştirak etdiyinə görə təşəkkürünü bildirib. Azərbaycanın Mərakeşlə əlaqələrin inkişafına böyük önəm verdiyini deyən Milli Məclisin sədri ortaq dini və mədəni dəyərlərimizin ölkələrimiz arasında əlaqələrə müsbət təsir göstərdiyini bildirib. Sahibə Qafarova diplomatik münasibətlərimizin qurulmasının ötən il 30 illiyinin qeyd olunduğunu xatırladaraq Ulu Öndər Heydər Əliyev Yevin dövlətlərimiz arasında əlaqələrin inkişafındakı rolundan danışıb. Əfsanə Mehdiyeva, AzTV Xəbər. Azad Zəngilanın adını daşıyan tanker çox keçməyəcək ki, mavi sularda görünəcək. Bakı Gəmi Qayırma Zavodunda inşa olunan Zəngilan tankerinin hazırlıq prosesi başa çatıb. Tanker mayın 16-sında suya salınıb. Bu barədə ətraflı əməkdaşımız Günay Sevincin reportajında. Azərbaycanda inşa edilən sayca ikinci neft və kimyəvi məhsullar daşıyan Zəngilan tankeri. Uzunluğu 141, eni 16,9, bortunun hündürlüyü isə 6 metrdir. Zəngilan tankerini digərlərindən fərqləndirən əsas xüsusiyyət ondan ibarətdir ki, gəminin ümumi tutumu 9212 metr olan 6 yük çənindən ibarət olmasıdır. Bu da gələcəkdə neft və neft məhsullarının daşınması üçün olduqca əlverişlidir. Həcmi dənizdə, çayda 8009 ton təşkil edən tanker müasir avadanlıqla təchiz olunub. Gəmidə hər biri 1200 kilovolt gücə malik iki baş mühərrik, tanker yük nasosları, havalandırma sistemi, naviqasiya cihazları və separator mövcuddur. Tankerin adının Zəngilan olmasının isə xüsusi bir əhəmiyyəti var. Bu gəmidə bizim iqtisadiyyatımız üçün öz töhfəsini verəcək. Orta dəhlizin nəqliyyat potensialının artırılmasında mühüm rol oynayacaq. Bu gəmi və bundan əvvəl ötən ilin dekabrında Cənab Prezident tərəfindən istismara verilən Xoşbəxt Yusifzadə tankeri
tankerinin analoğudur. Tankerin potensialı həm neft məhsulları, eyni zamanda kimyəvi maddələr daşıma potensialına malikdir. O gəmlərin adları ilk növbədə Qarabağ və Şərqi Zəngəzur iqtisadi zonalarına daxil olan və 2020-ci ildə Ali Baş Komandamızın, ordumuzun, xalqımızın birgə səyi nəticəsində azad olunmuş ərazilərin adlarını daşıyır. Ona görə Zəngilan gəmisi demək olar ki, bu silsilə ad qoyma mərasimlərinin sonudur və dünən artıq biz Xəzər Dəniz gəmçiliyində növbəti gəmlərin Qərbi Azərbaycan adlarının verilməsi barəsində söhbətlər eləmişik. Zəngilan tankeri ilk neft və kimyəvi məhsullar daşıyan akademik Xoşbəxt Yusifzadə tankerinin analoğudur. Hazırda hərəkətdə olan 15 nəfərlik heyətlə idarə olunan Zəngilan tankeri saatda 10 knot sürətlə hərəkət edə biləcək və maksimum yük götürmə qabiliyyəti ilə gəmi xarici sularda da istismar olunacaq. Tankerin suya salınması isə bir o qədər maraqlı prosesdir. Hidravlik arabacıqlar dəqiqədə 3 metr sürətlə üzən tərsanəyə daxil olur və üzən tərsanəyə daxil olma əməliyyatı bitdikdən sonra bizim üzən tərsanənin suya batma əməliyyatı başlayacaqdır. Bu əməliyyat da 3-4 saat arası çəkir, yəni əməliyyatın prosesinin gedişatından asılı olaraq ən təhlükəsiz və ən müasir suya salma əməliyyatı sayılır. Tanker yük götürmə qabiliyyəti ilə Volga-Don kanalından keçmək imkanına malikdir. Günay Sevinç, Xalid Əliyev, Ruslan Mövlud, Xabər Zahirova, ASTV Xəbər. Türkiyənin Şırnak rayonunda ordu qüvvələri ilə PKK silahlıları arasında toqquşma baş verib. İnsident zamanı 3 hərbçi şəhid olub, bir neçə hərbi qulluqçu yaralanıb. 3 terrorçunun zərərsizləşdirildiyi bildirilir. Ukraynanın paytaxtı növbəti dəfə intensiv raket atəşinə tutulub. Rusiya tərəfi hədəflərin yüksək dəqiqlikli raketlərlə vurulduğunu bəyan etsə də, Kiyev administrasiyası qarşı tərəfin atdığı bütün hipersəsli raketlərin havada zərərsizləşdirdiyini açıqlayıb. Bu arada Rusiya və Ukrayna liderləri münaqişənin həlli üçün Afrika ölkələrinin sülh missiyasını qəbul etməyə razılaşıblar. Kiyev mayın əvvəlindən bəri 8-ci dəfə kütləvi raket hücumuna məruz qalıb. Rusiya tərəfi gecə saatlarında Ukraynaya aralarında Kinjal, Kalibr, İskəndər M-də olmaqla 18 raket atıb. Rəsmi Moskva Kiyevdəki Patriot sisteminin səsdən 10 dəfə sürətli olan Kinjal raketi ilə vurulduğunu desə də, Ukrayna tərəfi bəyanatı təkzib edib. Hərbi hava qüvvələri Rusiyanın atdığı bütün hipersəsli raketlərin və dronların hədəfə çatmadan havada vurulduğunu açıqlayıb. Mərmilərin qalıqları avtomobillərə, yaşayış məhəllələrinə və meşəli əraziyə düşüb. Kiyev meri Vitali Kliçkonun sözlərinə görə hücum nəticəsində 3 nəfər xəsarət alıb. Ölkənin şərqində də intensiv döyüşlər gedir. Müdafiə Nazirinin müavini Anna Malyar Baxmutda əks hücuma keçən Ukrayna qoşunlarının daha bir neçə mövqeyini azad etdiyini açıqlayıb. Bununla belə o, Rusiya qoşunlarının bəzi yerlərdə irəlilədiyini, ağır döyüşlərin davam etdiyini vurğulayıb. Bu arada Rusiya Prezidenti Vladimir Putin və Ukrayna Prezidenti Volodymyr Zelenski münaqişənin nizamlanmasına dair potensial sülh planının hazırlanması üçün Afrika liderlərindən ibarət nümayəndə heyətini qəbul etməyə razılıq veriblər. Bu açıqlama ilə ötən həftə iki ölkənin dövlət başçıları ilə telefon danışığı aparmış Cənubi Afrika Respublikasının Prezidenti Cyril Ramaphosa çıxış edib. İki ölkənin liderləri ilə apardığım danışıqlar onu göstərdi ki, onların hər ikisi Afrika liderlərini qəbul etməyə və münaqişəyə son qoyulması yolları ilə bağlı müzakirələr aparmağa hazırdılar. Bunun uğurlu olub-olmayacağı isə aparılacaq müzakirələrdən asılı olacaq.
Cyril Ramaphosa BMT baş katibinin həmçinin Amerika Birleşmiş Ştatları və Böyük Britaniyanın bu təşəbbüs barədə məlumatlandırıldığını bildirib. Adı çəkilən ölkələrin heç biri hələ ki bu açıqlamaya münasibət bildirməyib. Xavər Əliyeva, Fərda Abbasova, Xəzər Əbdüləliyev, Nuray Mustafa, ASTV Xəbər. Və son olaraq qaynar xəttimizi sizin diqqətinizə çatdırırıq. 051-511-1956 nömrəsinə zəng edib, qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Belə bu saata bu qədər. Hadisələrin gedişatını ASTV xəbərlə izləməkdə davam edin. Sağ olun, görüşənə dək.